Qış mövsümü artıq qapıdadır və havalar getdikcə soyuyur. Əksəriyyət bu ərəfələrdə immun sistemini gücləndirmək və yoluxucu xəstəliklərdən qorunmaq üçün müxtəlif vasitələrə üz tutur. Terapevt Zakir Quliyevin sözlərinə görə payız-qış mövsümündə rasionumuz vitaminlərlə zəngin olmalıdır. D vitamini bizim immun sistem üçün ən vacib vitaminlərdən biridir. Hətta ona görə də bəzi insanlarda biz artıq profilaktik məqsədlə D vitamini aşağı olmasın deyə D vitamini müalicəsinə başlayırıq. D vitaminindən əlavə C vitamini bizim üçün ən önəmli vitaminlərdən biridir. Dediyimiz ki, immun sistemin gücü olmaq üçün antioksidan təsirlərə nəzər alaraq C vitaminini mütəmadi olaraq qəbul olması ən önəmli vitaminlərdəndir. Bundan başqa sink dediyimiz xüsusi bir mikroelement var ki, bunun da qəbulu mütləq vacibdir. Vitaminlərin ən bol olduğu qidalar isə şübhəsiz ki, meyvə və tərəvəzlərdir. Mütəxəssislər bildirir ki, seçim edərkən diqqətli olmalı, daha çox mövsümü meyvə tərəvəzlərə üstünlük verməliyik. Qış aylarında mütləq şəkildə C vitamininə zəngin qidalar, burada portağaldır, kividir, almadır və s. kimi meyvələrə, mandarin bu arada, yəni üstünlük verilməlidir. Qış aylarında nəzərə alsaq ki, günəş olmur, yəni çox günəş görmürük və D vitamini yetərincə ala bilmirik. Bunun üçün də təbii ki, səhər süfrəsində və yaxud salatlarımızda mütləq şəkildə zeytun yağı olmalıdır. Zeytun yağından əlavə rasionumuza axşam və günorta yeməklərində də yaxşı olar ki, axşam yeməklərində, çünki yüngül zülal olduğuna görə balıq daha məqsədə uyğundur ki, daha rahat həzm olunur və metabolizmanı sürətləndir. Bəzən yalnız vitaminlərlə zəngin qidalar da kifayət etmir. Əlavə olaraq dərman vasitələrinin istifadəsinə də ehtiyac yaranır. Bu halda hətta vitaminlərin belə həkim nəzarəti altında qəbul olunması tövsiyə edilir. Salatın Pirmuradova, Emin Tağıyev, Telesər.